Sosial şəbəkələrdə ATV kanalında yayımlanan Zaurla Günaydın verlişində efirə uyğun olmayan ifadələrin yer alındığı görüntülər yayılıb. Bigaz xəbər verir ki, videoda aparıcı Zaur Bəxşəliyev və müğənnis Səidə Sultan görüntülənib. Zaurla Səidə gələcək həyatlarını ifadə edən kiçik səhnəciq qruplar. Zaur Səidəyə: "Sənin Bir vaxtların var idi, yaxşı burcudurdun, deyir. Səidə isə cavabında daha burcuda bilmirəm. Mustab qaçıb sözlərini şirədib. Video izləyicilərin qəzəbinə tuş gələrək sərt tənqid olunub. İzləyicilər onların ifadələrinin efra uyğun olmadığını və abartıcılıq olduğunu qeyd ediblər.